ayala bəxtimə bir xalça toxur. Şeirin müəllifi və onu səsləndirən şairə Pilli Sənəm Borçalı. Qoy çıxım taleyin gecələrindən, sözlərim ömrümün qönçələrindən, məhəbbət boylansın ilmələrindən. Ay ana, ay ana, bəxtimə bir xalça toxur. Bu dərdin, kədərin yetim başına, ta ömrüm dəyibdir əlhət başına. Bir əlçim sevinç qat hər naxçına. Ay ana, ay ana, bəxtimə bir xalça toxur. Dərd məni alıbdır yenə cənginə, ümid daha baxmır söz ahənginə, qismətim bələnsin onun rənginə. Ay ana, ay ana, bəxtimə bir xalça toxur. Nə vaxt quruyacaq gözümün nəmi, dəniz tək çağlayır könlümün qəmi, oxşa buta buta telli sənəmi. Ay ana, ay ana, bəxtimə bir xalça toxur. Ay ana, bəxtimə bir xalça toxur.